Gəncə şəhər Gənclər və İdman Baş İdarəsi, Respublika Təhsil İdman Mərkəzinin Gəncə filialı və Türkiyə Televiziyasının təşkilatçılığı ilə Gəncədə Xocalı soyqırımına həsr olunan açıq birinciliyin artıq iki idman növündə oyunları baş tutub. Belə ki, yüngül atletikada mübarizəyə yekun vurulduğu halda futbolçular qarşılaşmalarını davam etdirirlər. Sabah start götürəcək taekvando yarışına isə komandalar son hazırlıqlarını görüblər. Bunlardan biri də Tovuz taekvando komandasıdır. Müəyyən çətinliklərin olmasına baxmayaraq, sözü gedən yarışda Tovuzu 2 komanda və 10 nəfər idmançı təmsil edəcək. Bu tipli yarışlarda dəfələrlə iştirak etmələrinə rəğmən, gənc idmançılarımız yenə də vətənpərvərlik abuhavası ilə məşqlərə qatılır, yüksək nailiyyətlər əldə etmək üçün gərgin məşq mərhələsində yorulmadan böyük həvəslə iştirak edirlər. Bunu Tovuz Taekvando klubunun baş məşqçisi Coşqun Naydirov da təsdiqlədi. Sevindirici haldır ki, bizim bu yerli televiziyasında bu yarışı təşkil elədiyi üçün biz bura tam heyətlə hazırlaşırıq. Həmin komanda Gəncədə keçirilən bu Xocalı soyqırımına aid olan yarışda çox yüksək səviyyədə hazırlaşırıq ki, inşallah bizim idmançılarımız bu yarışdan yüksək nəticədən qaçsınlar. Gənclərimizin bu belə yarışlar, Xocalı soyqırımına həsr olunmuş yarışlar və yaxud şəhidlərimizə həsr olunmuş yarışlarımız dəfələrlə keçirmişik. Bu bizim idmançılarımıza vətənpərvər ruhu oyatmaq, mərdlik nümunəsi kimi bizim qəhrəmanlarımızdan söhbət açmaqdan bizim gənclərimiz ruhlanırlar. Mütəmadi olaraq belə yarışlarda iştirak edən Tovuz Taekvondo komandası dəfələrlə uğurlar qazanıb. Gəncədə Xocalı soyqırımına həsr olunan yarışdan əlavə, qarşıdan gələn daha bir neçə idman tədbirində iştirak edəcək Tovuz Taekvondoçuları uğurlarının və idmançılarının sayını artırmaq niyyətindədir. Onu da qeyd edim ki, bizim həmişə şəhidlərimizə xatirəsini əziz tuturuq. Və onu da qeyd edə bilərəm ki, bizim gələcəkdə də şəhid Zahir Axundovun xatirəsinə sunulmuş artıq 9-cu il yarış keçiririk. Biz bu yayda da olacaqdır. İnşallah bu belə yarışlar çox keçirmək lazımdır ki, bizim yeniyetmə və gənclərimizi daha da ruh yüksəkliyi ilə vətənpərvər böyüməsinə təşkil edəyim. Sonda isə yeniyetmə idmançılarımıza işğal altında olan torpaqlarımızda da yarışlar keçirib uğurlar qazanmalarını arzu edirik. Vüqar Qarayev, Samir Qarayev, TTV Tovuz.